Galiba siz Washington Post gazetində ABŞ-ın sabiq səfiri Richard Kazlar üçün rəy yazısına toxundunuz. Yazının adı Amerika Birləşmiş Ştatları Quba Davadoğlu'nun həbsdən azad edilməsi üçün daha çox kömək etməlidir. Belədir başlıq. Amma məqalədə oxuyuruq ki, Kazlar yazır, əslində Quba Davadoğlu tək deyil, onun kimi çoxdur şərlənən siyasi məhbuslar və onların hamısı azad olunmağa layiqdir. Amma məqalədə bir məqamda diqqətimi cəlb etdi. Kazlar yazır ki, biz ABŞ Azərbaycan rəsmilərinə, bu həbsləri həyata keçirənlərinə qarşı sanksiyalar tətbiq etməlidir. Necə ki, Rusiya rəsmilərinə qarşı edirik. Bax, belə bir paralel də var. Sizcə ABŞ-ın Azərbaycanın sabiq səfirinin bu çağırışı eşidiləcəkmi və bu barədə sizin fikirləriniz? Biz özümüz də dəfələrlə demişik ki, Azərbaycandan həm konstitusiya pozulur hökumət tərəfindən, həm beynəlxalq öhdəliklər pozulur hökumət tərəfindən, dünyanın ən repressiv, azadlıqların ən çox məhdudlaşdırıldığı ölkələrdən birinə çevrilir Azərbaycan. Amma bununla belə biz bütövlükdə dövlətimizə qarşı hər hansı sanksiyanın tərəfində deyilik. Biz hesab edirik ki, konkret məsuliyyət daşıyan vəzifəli şəxslərə qarşı ünvanlı sanksiyalar olmalıdır və bu məsələdə səfir Richard Kazlarici də haqlı bilirəm. Biz də hesab edirik ki, Azərbaycan hakimiyyətini bu repressiyalardan durdurmaqdan ötürü həmin o Magnitski aktı və onun analoqunu Avropa Birliyi də qəbul edib, o aktlar tətbiq olunmalıdır. Konkret olaraq insanları şərliyən, qanunsuz hökm çıxaran, qanunsuz həbs qərarı çıxardan, insanlara bu şərləmə sifarişini verən, siyasi tapışıqları verən, hüquqi qərarları elan edən insanların hamısına ünvanlı sanksiyalar tətbiq olunmalıdır. Burada mən bu məsələ ilə bağlı bir məsələyə də toxunmaq istəyirəm, Sevinç xanım. Əlbəttə ki, Qubad bəyin qanunsuz həbsindən sonra dünya birliyinin bu həbsə münasibəti Əliyev hakimiyyətinin gözlədiyindən daha sərt oldu. 4 aparıcı Avropa ölkəsinin səfiri birlikdə açıqlama verdi. Washington Post kimi dünyaca nüfuzlu qəzetdə bir həftədə 2 dəfə yazı getdi. Beynəlxalq təşkilatların mütləq əksəriyyəti mövqe bildirdilər. O cümlədən başqa media orqanlarında da yazılar getdi. Dövlət Departamenti məsələyə münasibət bildirdi. Bunlar hamısı hardasa Azərbaycan hökumətinin gözlədiyindən biraz üst səviyyədə olan reaksiyalardır. Amma bir məsələni çox açıq buradan danışmaq istəyirəm. Azərbaycan hakimiyyəti buna gerçəkdən də inanır ki, Qərb üçün, ABŞ üçün, Avropa Birliyi üçün insan hüquq və azadlıqları əsas deyil. Əsas Qərbin geopolitik və iqtisadi maraqlarıdır. Və Azərbaycan hakimiyyəti bunu uzun zamandır xalqımıza danışır və o qədər danışıblar ki, indi özləri də buna inanırlar. Onlar inanırlar ki, Qərb üçün, ABŞ üçün, Avropa Birliyi üçün insan hüquqları, azadlıqlar, demokratiya, bunlar sadəcə vasitədir öz maraqlarını təmin eləməkdən ötürü. Heç də Qərb üçün bunlar önəmli deyil. Onlar hesab edirlər, buna inanırlar, şəxsən İlham Əliyev özü də buna inanır ki, əsas Qərbin geopolitik, iqtisadi maraqlarını təmin eləməkdir. Və çox təəssüf ki, bizim keçmişimizlə bağlı bir sıra məqamlar Azərbaycan hakimiyyətini hətta haqlı da çıxardır. Uzun zaman Əfqanistanda NATO-nun həyata keçirdiyi missiyaya dəstək vermək, ABŞ-ın liderliyi elədiyi antiterror koalisiyasına dəstək vermək və Azərbaycanın neft və qazının deməli, dünya bazarına çıxarılmasına dəstək verməklə Azərbaycan hakimiyyəti özünə doğru gələn o beynəlxalq insan hüquq və azadlıqları ilə bağlı təcrübələri demək olar ki, neytrallaşdırıb. Biz bunun şahidiyik, biz bunu yaxşı xatırlayırıq, unutmamışıq ki, Azərbaycanda vaxt olub ki, seçkilər saxtalaşdırılıb, amma həmin o demokratiya mərkəzlərindən təəssüf ki, demokratiya doğru bir addım atıldı kimi saxta bəyanatlar gəlir. Və biz buna Qərbin həmin dövrdə yönəltənlərin səhvi kimi baxırıq. Biz buna xoş gözlə baxdığımıza görə bunu konkret adamların səhvi sayırıq. Amma İlham Əliyev inanır ki, elə onların bütövlükdə mahiyyəti bundan ibarətdir və hesab edir ki, insan hüquqlarına görə Azərbaycanla heç kim münasibətini çorlamaz. Əsas iqtisadi və geopolitik maraqları təmin eləməkdir. Və ona görə də mən sizin, mən əminəm ki, bizim müsahibələrimizi beynəlxalq təşkilatlar da izləyirlər və onların nəzərinə bunu çatdırmaq istəyirəm. Son vaxtlar Azərbaycan hakimiyyətinin Ukraynaya qarşı etdiyi jestlər, Ukraynaya doğru
etdiyi jestlər ona hesablanıb ki, indi Azərbaycan hakimiyyəti hesablayır ki, İsraillə əvvəldən yaxşı münasibətim var. İsrail qərb dünyası üçün, xüsusən ABŞ üçün çox önəmlidir. İndi Ukrayna qərb dünyası üçün önəmli geopolitik məsələdir. Orada dəstək verirəm. Və üstəlik Avropanın 8-9 ölkəsinə qaz da satıb Rusiyanın o məhrum elədiyi qazdan yerini doldururam. Bu bəsdir. Qalan deməli insan haqları ilə bağlı deyəcəklər, danışacaqlar, müəyyən bir-iki bəyanat verəcəklər, sakitləşəcəklər. Bax, Azərbaycan hakimiyyəti belə düşünür. Bunun doğru olmadığını ispatlamaq mənim, bizim işimiz deyil. O da birbaşa ABŞ-ın, Avropa Birliyinin, digər demokratik institutların işidir ki, onlar əməldə sübut eləsinlər ki, İlham Əliyev yanılır. Bu dəfə vaz keçməyəcəklər. Doğrudan da Azərbaycan həbsxanalarındakı yüzün üzərində siyasi məhbusların taleyini unutmayacaqlar. Ölkədə fundamental azadlıqların, o cümlədən sərbəst toplaşma azadlığının, birləşmək azadlığının, partiyalarda birləşmək azadlığının, seçki keçirmək, seçib seçilmək azadlığının, hüququnun olması üçün Azərbaycan hökuməti ilə sərt tənqidi diyaloğu dayandırmayacaqlar. Yəni, hansısa bir məsələdə qazla bağlı, antiterror ittifaqı ilə bağlı, nə bilim, Ukrayna ilə bağlı, hansısa bir geopolitik məsələdə Azərbaycan hakimiyyəti bir reverans edəcək və bununla da İnsan haqları və demokratiya ilə bağlı məsələlər gündəmdən çıxacaqsa, onda bu məsələdə İlham Əliyev haqlı olacaq. Artıq onu haqlı çıxarmamaq da qərb institutlarının işidir ki, onlar bu məsələlərdə Azərbaycan xalqını tək buraxmamalıdırlar. Bəli, biz bunu çox açıq ifadə edirik ki, Azərbaycan xalqına qarşı sanki bir savaş aparılır, bütün siyasi institutların sıradan çıxarılması savaş aparılır. Bütün təşkilatlanmış qrupların sıradan çıxarılması savaşı aparılır. Azərbaycan xalqı sanki mühasiliyə alınıb, hissə-hissə onun müqavimət əzmi sıradan çıxarılır. Azad mətbuata qarşı bir savaş, siyasi partiyalara qarşı başqa bir savaş, gənclərə qarşı başqa bir savaş. Bu yerdə dünya birliyinin mövqeyi ardıcıl olmalıdır. Kampanya xarakterli olmalı deyil. Bir-iki məqalə, bir-iki bəyanatla bu iş bitməli deyil. Azərbaycanın beynəlxalq öhdəlikləri var. Azərbaycan o beynəlxalq öhdəliklərinə sadiq olmalıdır. Və bunu da dünya birliyi Azərbaycan hakimiyyətindən israrla tələb eləməlidir.